Bugünkü dərsimizin mövzusu NAT, Network Address Translation. Bunun haqqında yəqin çox eşitmişik, NAT nə iş görür, nə işə yarayır. Amma mən də biraz məlumat verim sizə NAT haqqında. NAT şəbəkə adreslərini çevirməklə məşğuldur və şəbəkə adreslərini çevirilməyin səbəbi də odur ki, biz IP adres aralıqlarının keçəndə demişdik ki, hər bir aralıqda A klas, B klas, C klas olan hər birində lokal aralıqlar ayrılıb. Düzdür, lokal IP adres yəni. Məsələn, A klasda 10.0.0-dan 255-ə kimi, B klasda 172.16-dan 172.32-ə kimi, C-də də 192.168-dən. Yəni, bu lokal IP adreslər ayrılıb. Və həmin IP adreslərin ayrılmanın səbəbi də nə idi? Hər bir hostun, daha doğrusu hər bir dünyada olan hər bir device-a public IP adres vermək mümkün deyil də. Ona görə biz bir dənə public IP adresindən bir neçə lokal hostu internetə çıxarda bilirik. Məsələn, burada istənilən kompüterdə siz gedib IP-ni yoxlasaz, IP-ni yoxlayanda eyni IP adresi görəcəyik. Məsəl üçün, mən yazıram live.net saytına başlayıram. Yoxlayıram eyni IP adresi. Hə, bu bizim public IP adresimizdir. Yəni, bir neçə dəfə deyəsən, açmış bunu. Məsələn, burada istənilən kompüterdə açsan, bu IP adresi görəcəksən. Çünki bu bir dənə public IP adresi var. Amma hərəsinin lokalda ayrı IP adresi var. Lokal IP adresləri biz necə görürdük? IP.config all yazırdıq. Görürdük bizim lokal IP. Məsələn, mənim lokal IP adresim 192.168.1.115. Lokal IP-dir. Yəni, mən lokalda bundan tanımlanıram. Publicdə isə bu IP adresdən tanımlanıram. Yəni, bu IP adreslərin çevrilməyinin məqsədi odur ki, public IP adreslərə qənaət eləmək. NAT-ın növləri var. Static, dynamic, path. Static NAT bir IP-ni bir IP-yə çevirmək üçün yarayır. Yəni, mənim IP-im 192.168.1.115-dir, public IP-im də nəm 91.4-dür. 115.91.4-də çevirir. Ancaq bu IP bu IP-yə çevrilir. Amma bu effektiv deyil də. Bir IP-ni bir IP-yə çevirsən, sələ o IP-ni verərsən, hosta onun IP-si olar. Aha. Dynamic IP adresi, dynamic NAT isə odur ki, məsələn, 115, 116, 117 bir nəsələn IP adresim var, 91, 4, 5, 6 bir nəsələn də public IP adresim var. Və bu IP adreslər dinamik olaraq özü dəyişir, hansına, hansı IP-ni istəsə onu verir. Bu dinamik NAT-dır. Port adres translation isə bizim indi burada gördüyümüz bir IP adresinə şəbəkədə olan bir xeyli sayda lokal hostu internetə çıxartmalar. Dinamikdən də belə ki, bilmirdi, yəni nə qədər? Ya, dinamik də statik kimi effektiv olmayan bir şeydir. Dinamikdə də bir IP-ni bir IP-yə çevirir. Bir IP-ni bir IP-yə çevirir. Amma dinamikdə yazsan ki, məsələn, 192.168.1.0 şəbəkəsini çevir 91.0 şəbəkəsinə. Orada da 255 dənə var, burada da 255 dənə, onu ona çevirir. Amma sən tutaq ki, desən ki, sənin lokal şəbəkəndə 100 dənə kompüter var, sənin amma public 50 dənə IP-in var. Sən 100 dənə IP-ni, public 50 dənə IP-yə dinamik NAT eləyəndə o 50 nəfər eyni zamanda internetə çıxacaq. Qalan 50 nəfər çıxa bilməyəcək, gözləyəcək. Çünki hə, 50 dənə. Statikdə də eyni ilə bir dənə IP-ni bilir. Amma port adres translation-da bir IP ilə bir neçə hostu port adreslərinə çevirməklə çıxar. İndirəldə mən onları geniş izah eləyəcəm. Konfigurasiyası, verification olar haqqında da danışacaq. NAT-ın benefitləri nədən ibarətdir? NAT dedik ki, benefit olub ki, məsələn, sən hər bir public IP adresə pul ödəməlisən şirkətə də, provider-ə. Və sən hər hostda bir dənə public IP adresi alsan, hərəsində görə ayrı internet almış kimi sayılırsan da, hərəsində görə ayrı qoyur. Amma belə də normalda bir dənə IP adresən bütün hostları sən internetə çıxarda bilsən, evdəki avadanlıqların hamısı internetə çıxır. Bir dənə soru dedim. Aha. Adi evdəki bu adlər verir. O da NAT-dır da. O NAT-ın adı nədir? O PAT-dır elə. İndi dediyimiz port adresi. Konfigurasiya ilə də görəcəksən necə işləyir. Deməli NAT harda konfigurasiya? NAT adətən internetə birləşmiş olan routerda konfigurasiya olunan NAT. Yəni, bu ortada router var, hansı ki, internetə sənə çıxış yaradır. O NAT eləyir, içərdə normal öz lokal şəbəkənin routing eləyirsən. NAT-ın terminləri, inside local, outside local, indi bunlar haqqında danışaq, bunların nə olan şeydir. Bu lokalda, lokal şəbəkədə 11.1, 11.2, 11.3, belə-belə IP adreslərdir. Və bu IP adresdə internetə çıxa bilməz, public IP olmasa, düzdür. Deməli, bizim public IP-miz var, 172.16.2.2, 2.3, 2.4 və s.
Deməli 11.1.1 hostu. Hocam burada 11.1.1-dir. Bu IP-nə çıxır internetdə. 170.168.2.2. Elə bir şey bu adam bura sorğu göndərmək istəyir. Düzdür? Bu da public IP adresdir. Bu adam ora sorğu göndərmək üçün paketi göndərir bura. Və bu çevirir onu 11.1-in əvəzinə bu adla çıxardır internetə. Çünki bu internet. Əslində bu lokal adresdir, bu public adresdir. Yəni əslində 170.0-dır. Əsli yoxdur da. Əsli publicdə budur, lokalda budur. Yəni əslində burada yəni demək olmaz imində budur, bunun IP-si yoxsa budur. Publicdə belə tanınır, lokalda isə belə tanınır da. Və publicə çıxdı. Gəlib çatır buna. Cavab getdi paketini göndərdim, cavab qayıtmalıdır, düzdür? Cavab qayıdanda bu 11.1 tanınır. Bu tanıyır 170.168.2.2-ni. Və 170.168.2.2 gəldi çatdı buna. Bu adamın da bu routerin içərisində NAT konfiqurasiya olunur da, düzdür? NAT-a görə baxır ki, 170.168.2.2-yə gələn adam getməlidir bir-birə. Birbaşa bunu çatdırır. NAT-ın heç prinsip aydınlığı nə göstərir NAT. Və burada da həmişə 11.1-i bu adından çıxardır, 1.2-ni bu adından çıxardır, 1.3-ü bundan çıxardır. Aha. Orada məsələn DSP-nin hər dəfə başqa arxalandırmış necə biləcəyini şu an sayfaya çatırsın. Onu sən statik verirsən də, DSP-də elə alınmır, o dinamik NAT konfiqurasiya eləmək lazımdır. Belə də amma bunun bir dənə IP-si varsa, bu IP ilə çıxacaq internetə. DSP-də isə onda başqa bir konfiqurasiya olunur. O da dinamik NAT olur da. Bu elə belə, bu prosedur NAT-ın iş prinsipidir, necə işləyir. Hə, prosedur NAT belə işləyir. DSP ilə bağlı indi irəlidə dinamik statik NAT haqqında danışacağım. Deməli, bu adresə local IP adreslərə deyirik, inside local IP adreslər. Digər IP adresi, yəni internetə çıxan IP adresi, inside global IP adres. Aydın da bunları yadda saxladıq. Yəni 200 cür IP adres var, biri daxildir, yəni biri lokaldır. Yox, hələ, 200 cür IP adres onu keçmişik şeydə də, məsələn, IP-ləri keçəndə. Məsələn, mənim taş adi bir insanın internetə çıxan, telefonla və kompüterlə. Mənim deməli, mənim məhsul iki ayıb oldu. Biri lokalda şərifli, biri var ki, bir də var qalmaq. İndi göstərdim də onu, burada da baxdıq. O trace eləyəndə məsələn... Mənim IP adresim budur, lokal IP adresim. Public IP adresim isə budur. Yani lokal... Arada başqa IP adresi yoxdur. Arada başqa IP adresi yoxdur. Yani bu elə bir internetə çıxanda çevrilir bu IP adresi. Onda mən 8-8-8 trace eləsəm, elə birinci öz artım, sonra 85 eləcək. Sonra 8. Ha, elə gələcək. Trace eləyəm. Belə eləsən var. O, bir bu getdi gateway-ə. Hə, bu bizim şəbəkədə 192.168. Buran gateway gəldi, 91.1 gəldi və 4 gəlməli. Hələ belə gedib çıxır. Yəni qaydanda da cavab bu mənə oldu. Buca başqa yerdə də bu delta ayrı IP-sidir. Yəni yollar da botsa kimi yoldan keçib gedə bilər. Deməli, inside local və inside global IP adresi haqqında danışdıq. Inside local bizim lokal şəbəkəmizdə olan IP adreslərdir. Inside global isə bu IP adreslərin publicə çıxanda hansı IP-ni alır, həmin IP adreslərdir. NAT-ın tipləri dedik, statik, dinamik və PAT var və yaxud overload var. Bunlar nə ilə fərqlənir? Statik NAT dedik, bir IP-ni bir IP-yə bağlayır. Bax, bir-biri 2-2-yə bağladır. Və deyək ki, bu IP-i bura çıxır. Bu şəkildə kimidir də. 1-1 çıxdı 170, nə bilim, 168-2-2 ilə. Bir dənə IP-ni bir dənə IP-yə. Və NAT-da konfigurasiyanın, access listəyək kimi, gələk interfeysiyə yazırsan IP-NAT inside və IP-NAT outside. Həzində, yəni, içərdəki olan interfeysiyə, bax, bu interfeysiyə, içərdə də bura. Bu yazsan IP-NAT inside. Digər interfeysi, IP-NAT outside yazsan çıxışa. Yəni, onları yazmasan, burada yazdığın NAT işləməyəcək, mənasız bir şey olacaq. Və konfigurasiyası yazdı IP-NAT inside, source, static. Yəni, static olduğu bildirir ki, bir dənə IP-ni bir IP-yə bağlayır. Dynamic NAT necə işləyir? Dynamic NAT isə, bax, provider-dən tutaq ki, sən alırsan 100 dənə IP, yəni 200 dənə IP. Və bir dənə pool yaradırsan, yazıda DSP pool yaradırdı və bu da pool da həmin onun kimi bir pooldur. IP-NAT pool, bir dənə pool yaratdıq, poolun adını qoyduq Cisco və poolda hansı IP neçədən neçəyə kimi də onlar göstərir. 170.168.2.2-dən 2.254-də kimi, bu public IP adresi aralıqdır. Maskasını da göstərdik budur. Çox, bu poolu yaratdıq. Yəni ki, 254, bu poolda 254 dənə IP adresi var. İndi bizim lokalda da tutaq ki, 254-dən IP-imiz var, istəyirik ki, bu pooldakı IP-lərindən çıxsın, düzdür. Lokaldakı IP adresləri access list ilə göstəririk.
standart accessist yaradırıq bir dənə. Bu accessist bir permit bu şəbəkə. Başqa şey permitiniz adı yazmırıq da. Bir dənə şəbəkədən söhbət gedir. Accessist bir permit 11.1.0 şəbəkəsi 250. Burada 254 dənə host var, düzdür? Burada 254 dənə IP, burada 254 dənə host. Bəlkə girin şeyə tərzdən. IPNAT insight bayaq nə yazmışdıq? IPNAT insight source static yazmışdıq, düzdür? Amma indi yazırıq. IPNAT insight source list 1. List 1 burada yaratdığımız access listdir. Onun içərisində girib çatır. Və list 1-i hara çevirdirik? Cisco puluna. Buradakı komandanın məntiqi odur ki, bu listi buna çevir internetə çıxanda. Aydındır? Bu dinamik natda. Dinamik natda hə access list yaratdı sanki. Bəs göstərəsən də hansına icazə verir? Amma dinamik permit Ha, evet, burada dinay yoxdur. Bir dənə permit ancaq hansı şəbəkəyə icazə versən onu. Və yenə də interface içində IPNAT inside, IPNAT outside yazırsan. O port address translation, bayaq ki IP address translation da bir IP-ni bir IP-yə çevirir. Bəs port address translation necə işləyir? Baxın. Tutaq ki, bizim bir dənə public IP-miz var da 170.168.2.2.2.2 bir dənə IP adresimiz var da gördüyünüz kimi. Və 3 dənə də hostumuz var, 100 dənə hostumuz var, fərqi yoxdur. Bu bizim normal port adresinin tərcüməsi necə işləməkdir. Deməli, 1.3-ü, bax 1.3 budur da, düzdür. 1.3-ü internetə çıxartmaq üçün bu adam bu IP-dən istifadə edəcək. Düzdür mü? Və bu IP-də, burada 1723 səhv yazılıb, bunun port nömrələri burada eyni olmalıdır, burada da 1492 olmalıdır. 1492, yəni buradakı port nömrələrlə olmalıdır. Bunun 1723 yuxarıda düşür. Nəsə buna baxmayaq, çaşdıracaq bizə. Bu iki dənəsinə baxaq. Demək, 11.1.1 hostu. Aşağıdakı hostu da düzdür. Bu host internetə çıxmaq üçün bu IP-dən istifadə edir. Hamı görsən 2.2-dən istifadə edir. Burada da 2.2-dir, bunda da. Hamısında 2.2-dir. Amma router ona hər hansı bir ixtiyari port müəyyən edir ki, bu 1024 nömrəli portla çıxsan internetə. İxtiyari portdur bu. Hə, bu ixtiyari routerin özü ixtiyarı seç ona. Maksimumda sayı var da onu. 65.500-ə qədər əkimdə port, yəni port nömrəsi seçir. Aha, deməli... Qoy yazır ki, bunun nömrəsi 1024-dür burada. İnternetə də çıxanda bunun yenə port nömrəsini yazır ki, 1024. Və 2.2.2.1024. İndi bu adam sorğu göndərdi yenə bura. Cavab göndərmək üçün bu IP-ni yazacaq və axırına da 1024 yazacaq ki, router-a gəlib çatanda baxsın ki, 1024 kimdir? 1024 budur. Göndərdim paketi buna. Aydın böyle. Port nömrə tərcüməsindən, IP adresinin tərcüməsinin fərqi budur. O da bir, vaxil IP olacaq. 10.1.1.1 default ilə yenilmək. Nə tərcə default? Default da 1.1.1.1.1.1. Yo, default bəlkə 1.254-dür. Default nə istəsən verə bilərsən. Məcbur deyək ki, birinci IP-ni default gateway versən. Yəni, elə ki, sən, məsələn, evdəki madəmə də götürüb, məsələn, IP-ni 1-1 yox, 1-254 verə bilərsən, kompüterə 1-1 IP-sini verə bilərsən, işləyəcək yenə də bu formada. Kompüterə 1-1 IP-sini verirsən, 1-1 verirsən, 10-1-1-1-1. İşləyəcək yenə də, sən router-a da gələk həmin şəbəkəni verirsən də, 11-1-254 tutaşı router-a versən. O cür default gateway-də o başqa mövzudur, onu biz keçmişik əvvəllərdə. Default gateway istənilən hosta verilə bilən IP-dir, yəni router-a verə bilərsən. O port address translation konfigurasiyası da belədir, bax. IP-NAT pool ad verib, indi global net verib, nə verib. Bu, yenə aralıq verib, provider bir dənə IP-dir, görsən 2.1.2.1, bir dənə IP adresdir. Amma bir dənə IP adresdir, yəni bu access list var idi, bayaq yaratdığımız. Burada 254 dənə IP var da, düzdür. Bir dənə IP adresi ilə bu 254 dənə IP adresi internetə çıxartmalıdır. Ona görə dinamik NAT, static NAT burada yaranır da, bir adam eyni zamanda çıxa biləcək. Ona görə belə bir şey edir. Yazıb IP NAT, yəni bayaq kimi, inside, source haradır? List 1. List 1 kimdir? Budur. Düzdür. Pool da haradır? Global NET. Bu pooldur da, burada göstərdiyim. Və axırına bir dənə overload əlavə edir. Overload o deməkdir ki, bu IP-ləri port nömrəsi ilə tərcümələ çevir. Yəni, bax, burada görsəm, dinamik statikli olacaq port nömrəsi də, nə bilim, 1723, 1024 gözü məyən edir də. Bir də bunların adları var, bax, inside local, inside global, bu bunun IP-sidir də, inside local öz IP-sidir, inside global bu IP-sidir.
Outside global IP isə hara çıxıb paket göndərib olan IP adresi outside global sayılır. Nə burada başa düşdünüz nə deyir? Dedi bu access SSD bu pula çevir və overload elə. Yəni port nömrəsinə görə çevir. Və interface-də IP not inside, IP not outside yazır. Ondan sonra işə düşür bizim NAT-ımız. İndi keçək konfigurasiya eləməyə. Bu NAT-ı şirkət tarafından istifadə edirlər, yoxsa provayderlə? Yox, şirkətdə istifadə edirsən, evdə də istifadə edirsən bu NAT-ı. Yəni, sənin evdəki routerin var, TP-Link saat modem var, onu özü də NAT edirlər, sənin lokal şəbəkəni çevirir, public IP-yə çıxardır. NAT-ı özü eləyə bilərsiniz, konfigurasiyanı dəyişdirə bilərsiniz. İndi göstərərəm. Burası o NAT-la bu NAT-ın fərqi var da, bu şeydir, Cisco'nun avadanıqların üstündə olunan NAT-dır. O evdəki NAT-ı TP-Link falan başqa cür konfigurasiya olunur. Və burada bizə nə soruşur? Deməli, bu labdır, bu internet üçün sualdır. Ona görə bunu evdə işləyərsiniz tərzdən, mən bunu atmışam, Hüseyin içinə. Google Drive-ı atmışam. Baxın, bizdən nə soruşur? Baxın, deyir ki, bu bizim lokal şəbəkəmizdir. Burada internetdir, düzdür, internetdən keçib gedir. Bu da bizim routerimizdir, NAT eləyən router, bu IP-ni bu IP-yə çevirmək üçün də. Providerdən deyir bizə, bu qədər IP veriblər, 105-dən 110-a kimi. 5 tane IP adresi veriblər də, düzdür. Lokalda isə bizim deyir, bu qədər IP-imiz var, 17-dən 30-a kimi, 16 tane. Ha, 13 tane də, chat-də slash 28-dir də, belə deyim, 16-lıq şəbəkətdə, 16-dan 31-ə kimi. İndi burada 17-dən 30-a kimi belə göstərirlər. Deməli, biz buna bizə deyir ki, bunları bu IP ilə internetə çıxart. Biz nə eləməliyik? Burada 13 tane IP var, burada isə 12 tane olursa 14 tane IP var, burada isə 5 tane IP var. 14 tane IP-ni 5 tane IP-yə çevirmək üçün biz nə eləməliyik? Statik NAT eləyə bilməliyik. Statik NAT eləsək bir dənə hostu çıxarlardır. 5 dənə hostu eyni zamanda çıxarlardır. Dinamik eləsək yenə də 5 çıxacaqdır. Yəni artıq çıxardım. 5-ə eyni zamanda 5 deyəcək. Amma port address translation eləsək, bunların hamısı 5 dənə IP ilə internetə çıxa biləcək. Gəl konfigurasiya eləyək. Əvvəlcə statik konfig eləyək, sonra digərini konfig eləyək. Məsələn, statik NAT-ı necə konfigurasiya eləyək? Statik NAT-ın konfigurasiyası sadədir. Yazırıq bura. Parollar həmişə Cisco olur. İmtahanda da, yəni siz eləyəndə bu qədər bu formada çıxacaq. Deməli, yazırıq bura configure terminal. Yazırıq IP NAT inside source static. Və deməli, biz inside şəbəkəni çıxartmaq üçün static bir NAT yaradırıq, düzdür. Static, tutaq bu PC-nin IP-si nəsədir? 192, 168, 117. Yazıram bura. 192, 168, 117. Bunu hara çevir? Burada şəbəklərin birini götürürəm də. 198, 18, 184, 105 yazıram. 198, 18, 184, 105. Yəni, bir IP-ni bir IP-yə çevirdim. Bu qədər basit. Yəni, IP not inside yazdım, cə bu IP notumuz hazırdır bizim. Prost interfacelərə yazmalıyam. IP not inside, IP not outside. Interface, fast ethernet 0-0. Sizcə bura IP not inside yazmalıyam, o IP not outside bura. Inside, bəli, çünki içəridədir. Yazıram IP not inside. Və interface serial 0-0. Interface serial 0-0. IP not outside. Düzdür. Bunu yazdıq, indi bizim bu hostumuz buna ping eləyə bilməlidir. Bu kimdir? 192.0.2.114-də. Ping eləyə görək gedirməyə. NAT eləməsək də ping eləyir, deməli? Yox, NAT eləməsək ping eləmir. Bu public IP-dir, bu local IP-dir. Local IP, public IP-yə necə ping eləsək? Public olmalında o internet bildirir, yox, ümumiyyətcə, C-class'ın local adres rəngi nəsədir? 192.168.0.0-dan 255. Bu 100, bu başqa IP-dir, da. Və mən buradan ping eləyirəm, 192.0.2.0.
114. Ping elədi. Görürsən ping gedirim bu. Amma bu birisi ilə ping eləyək görək gedirməyə. Görürsən IP'si başqa. Da bunu not eləməmişik ki, düzdür. Ping eləyək görək gedirim ora. Ping 192.0.2.114. İndi ping getmədi. Yəni biz statik notla bunu da çıxarda bilərik. Ayrıca gələk yazaq ki, bunu da çıxardı, yaxşıdır. Amma burada bizə tapşırıq deyir ki, eyni zamanda 15 nəfər adam 5 dənə IP ilə çıxsın internetə. Bu NAT'ın show komandalarından da baxa bilər. Show IP NAT translations yazırıq. 105 lokalda isə 17 IP sənə çevirir. Outside local 114 və yaxud outside global, yəni daha doğrusu 114 deyir, 214 outside global, 214. Yəni ping elədiyin yer outside sayılır da, hara ki paket göndərsən. Inside local nədir? Sənin öz IP adresindir, bax. Inside local bunun öz IP adresidir. Inside global bunun internetə çıxdığı IP adresidir, haradan ki internetə çıxır. Outside local və outside global hara ki paketi göndərir oranın IP adresidir. Bu bizim statik NAT'ımız. İndi statik NAT'ı silək, gəl dinamik NAT yaradaq. Configure terminal, no IP NAT. Burada bir şey yoxdur, həməm dərədə yoxdur ki, məsələn, dinamik yaradanda statik siləmişəm, elə bir şey yoxdur. Ona nə deyilir? Yox, burada elə şey yoxdur, privilege, prioritet yoxdur. Yoxdur. Mən bu NAT'ı silirəm, no IP NAT inside source static yazmışdım, bunu sildim, no elədim. İndi pool yaradaq da, elə eləyək ki, bir qrup çıxsın da IP adreslərindən. Yazıram, IP NAT pool, aralıq özümüzdən yaradırıq Cisco və bu aralığı göstərirəm, 105-dən 110-a kimi. 98, 18, 184, 105, 98, 18, 184, 110. Bu neçəlik şəbəkədir? Maskası nəsə olacaq bunun? Net maska da göstərməliyik. Neçədir bu? 8-lik şəbəkədir də çox kiman ki. Düzdür mü? O belə verilməsə bilmək olmalıdır. Yaxa, 105-dən 110-a kimi hansı aralar? 105, 106, 107, 108, 109, 110. 6 dənə. 6 dənədir, 8-li orada. Bəlkə 16-lıq götür, onu biz nə bilək? Yox, onu sən hesablayırsan, 16-lıq. Bax, sən 8-li. 16-lıq deyirəm, deyirəm, bax. Bax, sənə əgər 6 dənə veribsə, sən fikirləşməlisən ki, birinci 8-li ola bilər və subnettingi hesablayırsan 8-li. 8-ləri hesablayırsan da, 0-8 var. O belə. Ayasın. 7-dir də bu düzü. 0-8 olsun. 0-8. Plus 8. Belə belə davam edirsən. Bu, orada nəsə 105 idi də. 8. 104-dən başlayır. 111-ə kimi. Yəni bu aralığa düşür, bu 104-dən başlayıb 111-ə kimi olan aralığa. Bildiniz mən nətər hesabladım. Dedim, 8-də bölürsən ki, hansı arıqa? İndi əgər birdən, bax, indi burada düşdü də, 104-dən 111-ə kimi olan aralığa. Birdən olsaydı ki, o aralığa düşməzdi də. Yarısı 111-ə kimi olardı, yarısı 111-ə kimi olardı. Onda ki, 16-lıq çox gözləyirdim. Sən özünə hesabladın. Onu hesablamazdım, yoxsa belə çıxıb deməyə demək deyil ki, 8-dir. Hə, yox, bəs, o məntiqlidir. Onu mənəsi deyirəm. Yox, çıxıb hesablayırsan 8-dir. Baxırsan 8-in yarısı bu tərəfə düşür, yarısı o tərəfə düşür da networkın. Yarısı tutaq ki 105-dən 111-ə kimi düşür. Bizə verən adam onu bizə belə veribsə, hardasın? Çünki məntiqsiz fəsiyyə olaraq onu. Yox, testdə sual da eləyə bilərlər. Məsəl üçün 105-dən 110-a kimi verməz, verər ki, nə bilim, 110-dan 115-ə kimi. Və yenə 5 dənə də orada, o 16-lıq araya düşəcək də. Sən elə götürməlisən ki... Onda 2 dənə net maska göstərsin. Burada 8-liyin maskası nə olur? 255, 255, 255, 248. Elə olur da səhvələnəsin. Bildiniz də bunu nə tərə tapırıq. Yəni bunu özünüz hamısını hesablayırsınız. Ürəyin istəyən maskanı yazmayın ora, çünki sonra səhv kimi götürəcək. Yəni maska budur. Sonra access list yaradırıq bir dənə. Lokal şəbəkəmiz haradır? 17-dən 30-a kimi, 16-lıqdır da təbii ki, gördüyünüz kimi elə. Yazırıq, access list deyil, bir dənə standart access list, ancaq permit yazırıq və şəbəkəni göstərir. 192, 168, 116, düzdür mü? 0.0.0.15
düzdür? O şey. Yoksa 16'lıqdır da. 240 eləyir da. 240. 240 da şey yazır, validat yazır. 255-dən çıxır. Tamamdır. Bu şəbəkəni göstərir ki, bu 15 dənə hostu aksessiz əlavə elədik. Deməli, ilk növbədə pul yaratdıq, sonra da aksessiz yaratdıq. 240-16 verir də burada. Burada tapdıq 8-lik, yəni 248 yazdı. Burada isə bu lokal şəbəkədir. Yox, biz orada bunu yazdıq, bu public IP-lərdir. Burada isə bunu yazdıq. Burada 16-lıq şəbəkədir, burada 8-lik şəbəkədir. Burada deyirlər ki, biz 16-lığı 58-lik internet açısında biz ona çalışırıq. Deməli, yaratdıq. Sonra yazırıq. IP NAT, INSIDE, SOURCE, bayaq statik yazmışdıq da. İndi isə yazırıq list 1. Access listi göstəririk burada. SOURCE, list 1 və pool Cisco. Pool Cisco. Deməli, burada biz nə dedik? Dedik ki, bu list 1-i Cisco puluna çevir. Yəni burada yaratdığımız access list 1 var idi hansı ki. Bunu dedik bu pula çevir. Düzdürmü? Bunu bura çevirmək dedik buna. Və bu qaydada biz tamamlasaq komandanı. Bu olacaq dinamik NAT. Burada eyni zamanda ancaq 5 nəfər çıxa biləcək internet. Çünki 5 tane IP-miz var. Amma biz axırına bir dənə overload yazsaq enter vursaq. Yəni hər iki komanda keçərlidir da. Yəni sən imtahanda bunu yazıb enter vursan sən özü səhv elədin. İşləyəcək ya, buradan ping eləyəsən, işləyir, hər şey işləyir, keçdin, next sual. Amma burada tapşırıq qoyub ki, sən 16 dənə hostu çıxartmalısan internetə eyni zamanda. Sən 16 dənə hostu eyni zamanda çıxartmalısan, port adres translation eləməlisən, overload komandası yazmalısan axırına. Bir dənə onu yazanda olur ki... Bax, indi bunu yazmıram əvvəlcə. Bax, Cisco yazdım. Bir dinamik olur. Bu cür dinamik olur. IP NAT inside, IP NAT outside interfacelərə bayaq yazmışam, daha yazmıram. Bax, indi buradan yenə həmin yerə ping eləyin, ping gedir. Buradan da yenə ping gedəcək, çünki 2 dənə host var da burada, amma eyni zamanda 10 dənə host olsa, onu da birdən ping eləyə bilməyəcək. Bax, indi show IP NAT translations eləyək, baxın görək nədir bu. Show IP NAT translations. Baxın, burada port nömrələri vermir də, ancaq şeyin sayını göstərir ki, paket hansı paket getir gəldi. Və public IP, local IP. Dinamikdə olur ki, mən port adresi. Dinamikdə yox, patda olacaq, indi baxarım. Bacarsınız, burada dinamik olduğu bilinir də ki, ancaq sıra nömrələri göstərilir. İndi biz gəl həmin şeyi silək. Kompüterimi, axırıncı komanda, IP NAT inside, bunu silirəm, overload yazıram. No eləyirəm. No eləmək belə tam bu overload yazmaq var. Clear IP NAT. Silmirdi çünki deyir ki, istifadədədir də, orada yaddaşında qalır ona görə. İndi sildi. Bu yazıram təzdən. IP, NAT, INSIDE, SOURCE, LIST 1, həmin access listi göstərirəm. Pool isə Cisco-ya çevir deyirəm. Bu dəfə deyirəm, overload elə. Yəni, portlarına görə çevir də. Pat elə, aysa. İndi yenə ping eləyim buradan bura. Buradan da ping eləyirəm. Pinglər geçsin. Buradan da ping eləyirəm. Yəni, qoşulaq baxaq. Show IP NAT translations. Baxın. Port nömrəsi 1024. Nömrə ilə çıxardıq 1025. Portun nömrələrini hər dəfə dəyişib də 1027 falan port nömrələrindən çıxardıq. Və globalda da eyni. Globalda da başqa. Eynidir. 1024, aysa 1025. Bu hardan ki cavab alır və həmin port nömrələrini göstərir. Amma outside lokalda fərqli. Əslində, outside lokalda olmalıydı. Burada niyəsə belə düşüb. Inside lokalda da. Inside lokalda, inside globalda olmalıydı bu 1024. Bu niyə düşüb outside globalın arxasına? Bu səhv düşüb burada. Yəni, bu simulyatorə görə ola bilər belə göstərir. Amma normalda inside globalda 1024-dürsə, inside lokalda da 1024 olmalıydı. Hə, el olmalıydı. Hə, burada da 9-dursa, burada 9 olmalıydı. Bu çöl tərəfdə. Yəni, ləbi sənin 1024 adresindən tanıyır. Sənə sorğu... Bax. Buradan sorğu gələndə bu deyir ki 113 2 nöqtə nə bilim 1024-də gedirəm mən. Hoca bunu yəni 1024 aradı bilir ki 192 168 bu lokal IP budur. Aydın yəni port nömrəsi onu bildirir çöldən içəri.
İmtihanda bu cür eləyəndən sonra konfig eləyəndən sonra ping elədi, sən ping çəkdi, hər şey işləyir, ondan sonra save edib çıxır. Next stage-nə başla. İmtihanda bu tipdə sual olur, o belə qoşulursan router konfigurasiya. Yox, 3 dənə belə sual olur. Laboratoriya sualı budur da, belə olur. Bu sual da bu suallar 100 bal verir. Elə bir sən 3 dənə sual var. Kəsit balı 825-dir. Sən 3 dənə sualdan ikisini yazmasan bir şey çıxmır. Amma bunlardan bir iki dənəsini yazmasan sən çəkməsən. Deməli ən az ikisini yazmalısan. Hə, ən az ikisini 3-ün də yazmaq lazımdır. 3-ün yazmaq lazımdır. Testə baxmaq lazımdır. Hə, sən birini yazmasan gərək testə səhv eləməsən. Şansın var. Is that him?